Cəlilabad rayonu Soyuqbulaq kənd sakinləri etiraz edirlər. Etiraza səbəb isə onlara taxıl yığan kombaynın verilməməsidir. Taxılımız əlimizdə qalıb məhv olur. 100 hektardan çox taxıl sahəsini kombayn yoxdur deyə biçdirə bilmirik. İcra hakimiyyəti şikayətimizə cavab vermir, kənd təsərrüfatı nazirliyi də məhəl qoymur. 100 hektardan çox ərazi məhv olur, əziyyətimiz boşa gedəcək deyə vətəndaşları etiraz edir. Ümid edirik ki, sakinlərin şikayəti aidiyyatı qurumlar tərəfindən diqqətə alınıb, tezliklə həll olunacaq. Bu arada səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Salamünaleyküm. Cəlilabad rayonu Soyuqbulaq kənd ərazisi. Daha bütün taxıl sahələri qalıb yerində. Kombaylar yox, texnikalar yox. Heç bir şey yox. Heç kim də maraqlanmır. Bu dövlət qurumlarından yerlər bugün də taxıllar tökülüb gedir. Heç kim də maraqlanmır.